Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Azərbaycan media məkanının ilk internet televiziyası olan Kanal 13-ün efirində hər birinizi xoş gördük. 17 noyabr Azərbaycanda Milli Dirsəlik Günü kimi qeyd olunur. 1988-ci ildə noyabrın 17-sində Azadlıq Meydanında toplaşan 100 minlərlə insan rəsmi Moskvanın Azərbaycana qarşı ikili standartlarına əsaslanan siyasətinə etiraz edib, və yeni tariximizdə meydan hərəkatı adlanan prosesin əsasını qoydu. Noyabrın 17-sində Azərbaycanda meydan hərəkatının 28-ci il dönümü tamam olur. Meydan hərəkatının yaranmasına əsas səbəb Ermənistanın Azərbaycana qarşı ərazi iddiası irəli sürməsi, Dağlıq Qarabağda yaşayan ermənilərin açıq separatçı hərəkətləri, bu prosesi Dağlıq Qarabağda və Ermənistanda yaşayan 1 milyondan artıq Azərbaycanlının öz yurd yuvasından qovulması ilə nəticələnməsi olub. Moskvanın və yerli hakimiyyətin yaratma siyasəti nəticəsində ortaya çıxan problemlərin qarşısını almaq təşəbbüsünü üzərinə götürən xalq 1988-ci il noyabrdan 17-sində Bakının mərkəzində toplaşaraq fasiləsiz kütləvi etirazlara başladı. 17 gün aramsız davam edən milyonlarla insanın qatıldığı aksiya həm də keçmiş Sovet Sosialist Respublikasında ən iri miqyaslı etiraz aksiyası idi. Bu barədə biz qarşıdakı dəqiqələrdə sizin tribuna verilişində Azərbaycanda Milli Dirsəlik Gününü müzakirə edəcəyik. Bunun üçün studiyamıza qonaqlar dəvət eləmişik. Məndən sağda əyləşən Nemət Pənahlı, bu Milli Azadlıq Hərəkatının əsas fəal liderlərindən biri və Azərbaycan Milli Dövlətçilik Partiyasının sədri və məndən solda Musa Tukanov, Azərbaycan Vahid Komünist Partiyasının baş katibinin səlahiyyətlərini icra edən. Hər ikiniz xoş gəlmişsiniz və salamlayıram sizi. Nemət bəy, ilk sualı sizə ünvanlayıram. Azərbaycan Milli Azadlıq Hərəkatının ən fəal iştirakçılarından və hətta liderlərindən birisiniz. Bu tarixi günü necə xarakterizə edərdiniz? Sən meydan hadisəsi bir millətin tarixində 100 ildən, 1000 ildən bir baş verəcək bir hadisədir, möcüzədir. Yəni, millət bütün varlığı ilə o meydanda özünü təsdiq elədi. Yəni, 70 il müddətində Azərbaycan xalqının bütün düşünən başları kəsilmişdi. Pan-İslamçı, Pan-Türküs adı altında məhv edilənlərin 37-ci ilə qədər dəqiq sayı məlum deyil. Tək 37-ci ildə 82 min insan qətl edilib. Yəni, faktiki olaraq Sovet imperiyası və onun ideoloji şeyləri hesab edirdilər ki, bu millət artıq siriblər, bu millət artıq tam kölə qul vəziyyətinə salınıb. Meydan hadisəsi millətin bütün gücünü, qüdrətini qoydu ortalığa və göstərdi ki, yox, bu millət bir milləti məhv etmək qeyri-mümkün bir şeydir. Yəni, millət bir dəryadır, mən dəfələrlə demişəm, onun qabarması, çəkilməsi var. Meydan hadisəsi son 100 ildə, mən bəlkə də deyərəm ki, son 200 ildə Azərbaycan tarixində belə bir möhtəşəm hadisə olmayıbdır. Düzdür, adətən dəfələrlə bu məsələ müzakirə edilir ki, Azərbaycan Milli Azadlıq Hərəkatı nə vaxt başlayıb, kimi onu 18-ci ildə bağlayır, kimi başqa tarixlərə bağlayır. Mənim nöqtəyi nəzərimdən bir millət istiqlalını itirdiyi gündən onun azadlıq mübarizəsi başlayır. Məsələn, Cənubi Azərbaycanda 4 dəfə bir əsrdə inqilab olub. Səttarxana hərəkəti, Xiyabana hərəkəti, bilirsiniz, Seyid Cəfər Pişəvərin 46-cı ildə orada Respublika yaradılması və burada da 18-ci ildə Milli Demokratik Respublikasının yaradılması. Və bizim müstəqilliyimiz demək olar ki, cəmi bir il yaşadı və ondan sonra Bolşeviklər işğal etdi. Azərbaycanın demək olar ki, təkrar edirəm, bütün düşünən başlarını kəsdirlər və hesab elədilər ki, bir qul və ancaq bir də işçi qüvvəsi kimi, bir qul kimi zavodda, fabrikdə, yəni Sovet İmperiyasının sadəcə olaraq işçi bir qüvvəsi idi. Və meydan hadisəsi təkrar edirəm, yəni Səttarxan hərəkəti ilə də müqayisə eləyəndə, Xiyabana hərəkəti ilə də müqayisə eləyəndə, hətta Milli Demokratik Respublikanın yaranması ilə də müqayisə eləyəndə görürük ki, heç bir dövrdə bu qədər kütləvi proses olmayıb. Yəni, zaman-zaman tutaq ki, yəni, millətin içindən çıxan ziyalılar, haqq qəhrəmanları, milli qəhrəmanlar, belə deyək, yazıçıları, şairləri, filosofları, yəni, milli istiqlal uğrunda düşünüb.
Yəni partiya çərçivəsində, təşkilat çərçivəsində ancaq heç vaxt, yəni bu ən azı son 100 ildə meydan hadisəsi qədər kütləvi bir hadisə baş verməyib. Yəni meydan hadisəsi bir millətin milli varlığını qoydu ortalığa. Yəni 20-ci əsrin ən böyük azadlıq hərəkatının təməl daşını qoydu. Yəni milli meydan hadisəsi bugünkü istiqlalımızın orada ilk təməli qoyuldu. Və sonraki dövrlərdə ki, 20 yanvar və gətirib Azərbaycanın müstəqilliyinə çıxartdı. Təsəvvür edin ki, ilk dəfə məsələn, o dövrdə meydan hadisəsi mənim üçün məsələn, iki hissiyə aiddir. Birinci, o dövrə qədər, 1988-ci ilin noyabr 17-sinə qədər və ilk dəfə ki, Fransada Agamemnon müsahibə, Agamemnon müsahibə verdi ki, yəni Dağlıq Qarabağ daha çox Ermənistandan iqtisadi bağlılığı var, yəni Azərbaycandan qoparılıb Ermənistana birləşdirilməlidir və bundan ehtiraz dalğası bir növ bu şeyə fitnəni yaratdı. Yəni bu qızışdırıldı. O zaman o vaxta qədər də biz məsələn ilk dəfə Çənlibeldə tutaq ki, buna etirazlar, imzalar topladıq, etirazlar elədik. O cümlədən Zorbalayanın, Agamemnonların, Silva Kaputyanların türk dünyasına qarşı, Azərbaycan türklərinə qarşı apardığı təbliğata qarşı etirazlar elədik. Bunun dəfələrlə qabağı alındı. Nəsə ondan əvvəl də meydan hadisəsindən əvvəl də mitinqlər keçirildi. Yəni o dövrün rəsmi hakimiyyəti bütün variantlara əl atıbdır ki, bu xalqı boğsun, xalqı sustursun, xalqa imkan verməsin meydana çıxar. Bizdən fərqli olaraq, məsələn, Ermənistanda Komünist Partiyasının rəhbərləri, yəni o hərəkətə rəhbərlik edirdi. Faktiki, Komünist Partiyasının daşnaqlar komünist cildi geyib, yəni yenə türkə qarşı həmin düşmənçiliyini aparıblar. Bizdə isə rəhbərlər nəinki xalqın bu öz vətənini, torpağını qorumağa borçlu olduğu halda qorumadılar. Əksinə ehtiraza qalxan xalqı da əzmək yolu tutdular, onu diz çökdürmək yolu tutdular, yəni Sovet imperiyasının və erməni daşnaqlarının qabağında təslim etmək yolu tutdular. Ona görə başlayayım, fikrimi tamamlayayım. Yəni ilk növbədə ona görə 17 noyabr ilk mitinqdir ki, şəxsən mən onun təşkilatçılığında iştirak eləməmişəm. Ondan sonra ancaq görəndə ki, hakimiyyət orqanları, yəni burada Moskva artıq Azərbaycana qarşı birmənalı şəkildə xəyanət mövqeyi tutubdu. Yəni buna nisbətən bu boş buraxdılar ki, yəni güya bu xalq hərəkatı qalsın və o vaxtda istər din xadimi olsun, istər dövlət xadimi olsun, istər ədəbiyyat xadimi olsun, istər incəsənət xadimi olsun. Yəni bunların ümumi rəsmi söhbət gedir. Xətti bu idi ki, biz Moskvaya nə qədər yaltaqlansaq, Moskvaya nə qədər kölə olduğumuzu, sadiq kölə olduğumuzu ispat eləsək, o qədər Moskva Dağlıq Qarabağ məsələsini bizim lehimizə həll eləyəcək. Ona görə 17-sindən 18-nə keçən günə qədər ümumi xətt Moskvaya yaltaqlıq gedibdir. Yəni Moskvadan imdad diləmək, Moskvadan güya ədalət gözləmək, Moskvadan güya haqlı şəkil bu haqq ədalət ummaq. Yəni 17-sindən 18-nə keçəndən sonra ki, biz ki, götürdük təşəbbüsü ələ, biz zaman-zaman isə biz milləti anlatdıq ki, yəni niyə Qazaxıstan hadisələrinə tutaq ki, bir gün içində son qoyan Moskva bu məsələlərə göz yumub, necə olub ki, Silva Kaputyanlar, Zorbalayanlar, Azərbaycan əleyhinə bu qədər kitab Moskvadan kitablar çıxardır, təbliğat aparır, Moskva buna göz veriliş ərzində bunların hamısına yəni, toxunacaq sadəcə. Azadlıq Musa bəy, siz də. Bəy yox, mən bəy deyirəm. Musa müəllim, siz necə? Dirçəliş günü 17 noyabr komünist ideologiyasında necə görünür? Mən Neymət bəy demək bəydir. Buyurun, siz bəy deyə bilərsiniz. Neymət bəy mən çıxışına qulaq astım. Vallahi Neymət bəy elə çıxış eləyir ki, elə bir PSAT 88-ci ildir, 90-cı ilin 90-cı. PSAT 2016-cı ildir Neymət bəy. Zaman dəyişirilib, insanlar dəyişirilib. Sizin o pafosla o çıxışınız, o faktlar, hansı ki, heç bir sənədlərlə əsaslanmayan bir dinləm, nə qədər milyonlarla gülələmək, o artıq o dövr gedirdi. Bu saat reallıqla, hər şeyə reallıqla baxmaq lazımdır. O nə məsələ idi? O adını Milli Dirçəliş Hərəkatı, Milli Dirçəliş Günü biz elan eləmişik. O vaxtı SSR-nin dağılması üçün proseslər başladı. Çünki SSR-nin olması yer üzündə iki dənə super dövlət var idi. Biri Amerika idi, kapitalist dünyasının böyüyü. Bir də ki, SSR idi, yəni ki, sosialist lagerin böyüyü. Həmin bu iki sistem arasında çox ciddi rəqabət başladı. O da nə vaxtı başladı? Çünki onun başında
Elə bir adam gelmişti ki, bu sırf Komünist Partiyasının əleyhinə, onun ideologiyasının əleyhinə Qarbaçov mən nəzərdə tuturam. Belə bir şəxsiyyət gəldi hakimiyyətə və bunun əsas proqramı oydu ki, SSR-ni dağıtsın. O vaxtı Hitler SSR-yə hücum eləndə, o da SSR-ni dağıtmaq istəyirdi. O zaman SSR-i... Yəni onun məqsədi nə formada eləmək istəyirdi? Tərkəzə xidməti hərə baxırdı. Elə məsələ budur ki, ona gələcəm, o yaxşı sualdır. Hitler o vaxtı SSR-ni dağıtmaq üçün millətlər arası münaqişələri formalaşmaqla o SSR-nə, çünki oraya 15 respublika, qardaş respublikalar bir yerdə edilir orada. Həmən proseduru bunlar da başladılar Qarbaçov başda olmaqla. Çünki məqsəd SSR-ni dağıtmaq idi. Bunu da neynəmək lazımdır? Millətlər arasında süni qarşı durma, süni mübahisə yaratmaq ki, bunlar hamısını... Həmən bax, o proses də ondan başladı. Ağambekan orada elə belə danışmadı. Ağambekan kimdir? O elə danışır ki, buradan bu prosesləri, burada da adamlar oldu ki, bunu şişirtdilər, elədilər. Yəni ki, faktiki o vaxtı siz dediniz 100 minlərlə, yox, o qədər adam döyüdü. Orada bəlkə 100-150 adam ola o meydanda. Azadlıq meydanında. Bəli, azadlıq meydanında. Onlar da nəyə görə, torpağın işğalına görə yox filan. Yəni, niyə bu yaxşı ədalətsiz baxılmır? Yəni, niyə də? Hələ ortada heç bir... Sosial problemlər. Heç bir torpaq nə getməmişdi, heç nə işğalda olunmamışdı. Hətta o dövrə qiymət vermək üçün biz birinci baxmalıyıq. 8-ci biz hansı dövlətdə yaşayırdıq? SSR idi. Sovet Sosialist Respublikasıdır. Azərbaycanda Sovet xalqı dedilər. Onda bu var idi. Yəni, dövlətin xalq nəyə görə oturdu? Yəni ki, burada milli dirçəliş elə qələmə verirlər ki, göyə bütün Azərbaycan xalqıdır. Yox, orada meydanda olanlar idi. Hələ orada da tarix özü subut eləcək, o meydanlara gələn kim idi, nəyə görə gəlmişdi. Yəni, bunu bütün xalqla bağlamaq düzgündür. Çünki o vaxt dövlət var idi, mərkəzləşmiş dövlət var idi, SSR-i birlik var idi, bilirsinizmi? Ona görə hər şey SSR-i qanunları var idi, Azərbaycan SSR-i qanunları var idi. Ona görə də bu məsələni ilə qoymuşlar ki, bu məsələ sülh yolundan bu məsələlər, özdə ortada hələ heç nə yox idi. Yəni, nə torpaqlar işğal olunmuşdu, nə adam ölümü var idi, yəni heç nə yox idi. O vaxtı qaldırmaq, nəsə də miting eləmək lazım idi ki, görsətmək lazım ki, bax, biz burada oturmuruq, ha, boş bekara görürsünüz mü? Bax, biz də meydana çıxmışıq, orada da o vaxtı milis var idi, kirmitçi hamısını götürdü meydandan, heç kimin də orada burdu qanamadı. Yəni, bunu sonra, 4 ildən sonra bu hadisəni elə bir küyə milli dirçəliş nə haqq hesab baş verib, burada elə bir, hə, elə burada, o nədir, adicə 4 ildən sonra bunlar həmən o burjaziyə, bax bu demokratlar, faktiki fəhlə sinifinə, zəhmət insanlarını bunlar, bax bu Neymət bəy çıxış eləyən formada sözün düzü saqqızını aldılar bunların ki, siz düz yaşamırsınız, azad döyüsünüz, demokratik döyüsünüz. Yəni o, özü də o vaxtı fəhlə idi, mənim yadımda zavodda fəhlə işdi, fəhlə. Orada da fəhlə də görür, fəhlə danışır, fəhlələr də fəhləyə qulaq asır. Deyib ki, əlbəttə doğrudan da biz Siz bu məsələyə, bu iddiyəni nə deyərdiniz? Yəni, həqiqətənmi o zaman heç bir problem yox idi və SSR-ni dağıtmaq üçün hər hansı bir, Musa müəllimin dediyinə görə, hər hansı bir kəşfiyyat orqanının bir işi olub? Bilirsiniz, ən azı Musa bəy çıxış elədi, mən axsaqqal... Məllim, özür sən. Məllim deyim, mən bəy deyim, mən bəy deyim. Bəylər bizim sinifi düşmənlərimizdir. Bəylər xalqın qanını içən də istismar eləyən. Mən nə tərəb, yox, müraciət formasıdır. Mahmud Fəttəyə Musa müəllimə bəy deyəndə də... Kisəmə, bəy, bunlar sən. Bəy müəllim, bəy müraciət, bəy təbəqədir. O məşdubat kilosunda baxmışsınız da, o məşdubat gəlir zadın yanına ki, and olsun ki, çünki mən bir tacirəm, baxmaram bəyə. Yəni ki, özünü tacir sayırdı, sən də bəysən. Yəni, təbəqədə sən məndən hündürsən. O müraciət forması deyil. O təbəqədir. Bəy təbəqəsi var, tacir təbəqəsi var. Mövzumuz deyil. Yəni ki, sadəcə müəllim, Musa müəllim. Söz deyilibsə, məcburam bu sözü deməliyik. Biri var, Dədə Qorqutdan gələn bəyərənlər, dünya mənim deyənlər, əcəl aldı, yer gizlədi. Biri var, bəy Kitu, Çar Rusiyası devrilərindən gətirib Azərbaycanı işğal eləyəndən sonra bugünkü raykom katibləri kimi onlar da bəylər qoymuşdurlar, həmin o mülkədar qan soranlar. Biri də var, bəy, məsələn, biz tutaq ki, bu günləri toy eləyirlər, deyirik, bəy, bəy gəlin. Biri də var, bizim müraciət forması, hər bir millətin dilinin özünə məxsus ədəbi
qanunları var. Nəhmət bəy, xahiş edirəm, mövzu ilə bağlı. Buyurun. On Musa müəllim deyək. Mən müəllim, mən bəy deyirəm, mən bəylərə qarışmıram. Yəni dediyi, yəni elə sözlər deyilir ki, yəni bütün çırpaqlığı ilə meydanda, yəni meydanda ən azı mən bir dənə söz deyirəm. Yəni o müstəntiq ki, o meydana ləkə atdılar, hərəkətdən sonra tutulduq. Biz mən həbs edildikdən sonra bizim işimizə SSR Dövlət Təhlükəsizlik Komitəsinin mühüm işlərində baş müstəntiq apardı polkovnik. Mən ona sual verdim. O vaxtda dedilər ki, bunlar ekstremistlərdir, narkomanlardır, cinayətkardır, yəni xalq hərəkətini ləkələmək üçün bu düşmən də, yəni bir imperiyanın başında duran müstəntiq idi. Mən buna sual verdim ki, siz nə adlandırırsınız? Yəni bu hərəkəti siz necə qiymətləndirirsiniz? Bunlar narkomanlardır, ekstremistlərdir, banditlərdir, nədir? O düşmənin dediyi sözdür. Dedi, dünya tarixində misli görünməyən xalq hərəkatıdır. Düşmənin dediyi. Təsəvvür, o qaldı ki, indi burada əsas çalışırlar ki, həmin o milli azadlıq hərəkətinə qarşı çıxanlar, milli satqınlar, vətən xainləri, millətimizin bu tarixinə ləkə salmaqdan ötürü həmişə çalışıblar, sübut eləsinlər ki, onsuz da SSR öz-özünə dağılacaqdı, nə bilim SSR-ni Amerika dağıtdı, yəni bizim xalqın bu mübarizədəki rolunu silmək məqsədi ilə. Təsəvvür edin ki, ilk dəfə mən orada istiqlal sözü deyəndə, yəni bugündən etibarən bu meydan, azadlıq meydanı, Leylin meydanı yox, azadlıq meydanı deyəndə və bizim mübarizəmizin milli azadlıq mübarizəsi olduğunu bəyan edəndə və bütün xalqımızın başına gətirən xəyanətlərin və cinayətlərin baş rejissoru Moskva olduğunu bəyan edəndə minlərlə insanlar, yəni o şeylərdən təsəvvür edin ki, o dövrün ziyalıları, mən indi ad çəkməyəcəm, gəldirib tuturam mənim yaxamdan ki, sən nə danışırsan, Azərbaycanı yer üzündən silərlər, Azərbaycanı xərc, Rusun adını mı çəkmək olar, Rusa qarşı mı çıxmaq olar, Rusa qarşı mı mübarizə aparmaq olar? Yəni bunların qul psixologiyası iliklərinə qədər işləmişdi. Təsəvvür eləmirdir, öz də təkrar edirəm, o adamlar ki, xalqın içərisində milli azadlıq azqar simbolu kimi, disident kimi tanınan adamlar təsəvvürünə gətirə bilmirdilər ki, biz müstəqil ola bilərik, Rusa qarşı çıxa bilərik. Elə ki, Rusa qarşı və ondan sonra yadınıza sarım həmin dövrün tarixi sənədlərin qaldısa, sonra da sübut eləməyə çalışdırırlar ki, Azərbaycan heç vaxt müstəqil ola bilməz, Azərbaycan müstəqil yaşaya bilməz və kommunistlərin o meydana sürdüyü şuar ki, Azərbaycanın xoşbəxtliyi əbədi Bolşevik Rusiyası ilə bağlıdır. Yəni bu millətə aşılamağa çalışırdılar ki, bu millət azad ola bilməz, bu millət müstəqil yaşaya bilməz, bu millət Rus imperiyasına qarşı heç vaxt savaş vermək olmaz. Həmin adamlar, həmin tiplər SSR dağılandan sonra elə ki, haqq mübarizə göstərdi ki, bu millət milli azadlığından mübarizə də apara bilər, həmin Sovet imperiyasına qalib də gələ bilər və müstəqil də ola bilər, bu faktdır. Ondan sonra isə bunlar valı çevirdilər ki, ələ bu mübarizəni elə bizə güya bizim mübarizə aparsaydıq da, aparmasaydıq da, onsuz da bu SSR dağılacaqdı, bizim apardığımız mübarizənin dəxli yoxdur. Bunu da əsaslandırırlar ki, güya Özbəkistanda da, Qırğızistanda da, nə bilim, Türkmənistanda da mübarizə getmişdi ki, onlar da şey eləyə. Mən onlara dəfələrlə cavab vermişəm, bir daha bu mövqəyə cavab verirəm. Osmanlı İmperiyası 630 il, 650 il 3 qitiyə hökm etmiş bir imperiyadır. 3 qitiyə. Osmanlının daxilində bugünkü bütün ərəb ölkələri, istisnasız hamısı 28 ərəb ölkəsi var, Osmanlının əyaləti idi. Avropanın bir hissəsi Osmanlının əyaləti idi. Osmanlıyan tərkibində olan o cümlədən yüzlərlə xalq var idi, millət var idi. Bugünləri Osmanlıdan çıxan bir 40-a yaxın dövlət var belə götürəndə. Bunun heç biri Osmanlıya qarşı savaş açmayıbdır. Ancaq Antanta dövlətləri Osmanlıya qarşı müharibəni elan elədilər. Osmanlını dağıtdılar. Osmanlı dövlət imperiyası dağılandan sonra avtomatik olaraq onun tərkibində olan bütün xalqlarda müstəqilliyə qazandı. Yəni bunun bizim biri var ki, burada millətinin, mən tutaq ki, haradasa Sovet rejimi yaranandan, Musa müəllimin dediyinə fakt gətirəm. Yəni bu ideoloji, bəli ki, ideoloji cəryan var idi. Yəni dünyada mənim nöqteyi nəzərimdən, və tarixi kifayət qədər araşdıran bir insan kimi deyirəm, dünyada nə sosializm uğrunda, nə kommunizm uğrunda, nə demokratiya uğrunda, mübarizə, nə İslam uğrunda mübarizə getməyib. İmperiyalar özlərini gah sosializmi cilidində maskalanıblar, yəni Rus imperializmi. Sosializmi adı altında dünyanı işğal etməyə qalxmışdı. Qərb imperializmi, kapitalizmi tutaq ki, o blok NATO blok yaramış. Bir dəqiqə, Musa müəllim, yox, Musa müəllimin də... Fikrimi tamamlayayım sonra, fikrimi yarım çıxacaqdan sonra nə mənası var ki? Yox, sadəcə vaxt bölgüsünə görə Musa müəllimin də... O mübarizə, yəni Sovet
dövləti yaradılan gündən həmin kapitalist dünyasıyla bunun prinsipi nə idi ki, yəni dünyada sosializmi quracaq, bütün kapitalizm məhv olmalıdır. Faktiki Varşava bloku, NATO bloku var idi ki, bunlar yaranan gündən müharibə idi, savaşda idi. Ancaq görürsən, ikinci dünya müharibəsində Sovetə qarşı mübarizə, ikinci dünya müharibəsi başladı. 40-50 milyondan artıq insan öldü, ancaq Sovet daha da möhkəmləndi, daha da gücləndi. Yəni şeylə dayan doldurumla müharibəyə girdi, atomla çıxdı. Yəni ancaq xalqların o vaxt ki, bəli, Alman fasizmi də qərb imperializmi daim çalışıb ki, Sovet imperiyasını dağıtsın. Sovet imperiyası da daim çalışıb ki, bütün Avropada sosializmi, bütün kapitalizmi dağıtsın. Ancaq millətlər ayağa qalxandan sonra istiqlaliyyəti qazanıldı. Mənim nöqteyi nəzərimdən həmin özbəyin də, qazağın da, türkmənin də istiqlalı Azərbaycana borcludur. Biri var biz deyək ki, mübarizə aparmaq, bizə pay verir mi? Bu, noyabrın 17-sində hərəkət, millət töküldü meydana, hərəkət başladı və dekabrın... Millət yox, bir qrup adamlar. Dekabrın 4-ünə qədər, 4-5-in 5-inə keçən gecə Sovet ordusu bunu dayandırdı bu hərəkəti. Sizcə nə baş verirdi? 17 gün bu davam elədi. Niyə Sovet güclü Sovet ordusu və yaxud da Sovet hakimiyyəti bu 17 gün bunun davam etməsinə imkan verdi? Bilirsiniz mi, o hadisə də bir də subut elədi ki, Sovet Azərbaycanı demokratik dövlət idi. Fikir verirsiniz mi, getdilər, orada 17 gün də oturdular, çıxdılar, getdilər. Yəni polis də bunu, o vaxtı polis deyildi, milis idi. O vaxtı milis də, ordu deyil, milis də çox, onları oradan çox belə mədəni formada onlardı. Nə döymədi, nə döydülər, nə elədilər. Onları oradan çıxartdılar ki, 17 gün oturduğumuz bəs. Yəni o imkanı verdilər, şəraiti verdilər. Ancaq mən ona yenə deyirəm ki, o bunu milli azadlıqla, nə bilim, nə ilə bağlamaq, bu ümumiyyətlə düzgündür bu. Yəni bu Sovet dövlətinin birinci biz bilməliyik hansı dövlətdə yaşayır. Mən yenə ona qayıdıram. Mən yenə ona qayıdıram ki, siz hər şey milliləşdirmək filan Azərbaycanda Sovet hakimiyyəti idi. Fəhlə kəndli hökuməti idi. O hökumət onunki idi, özü fəhlə idi onda. Onda Sovet fəhlə kəndli hökuməti idi. Bir sinifin hökuməti idi, zəhmətkeş sinifin hökuməti idi. Nətər bu hökumət, bu ordu ya bu cəmata qarşı, o bizim Sovet vətəndaşları idi bu. Yəni onlar öz ehtirazını bildirirlər, onunla da dedilər, elədim ki, ancaq yenə deyirəm. Amma 20 yanvarda Sovet hakimiyyəti, Sovet ordusu həmən humanistliyi göstərmədi. Azərbaycan tank gəlir mövzudur. Yəni, mən 20 yanvara toxunmaq istəmirəm. Yəni, bu hamısı bütün eləyən 85-ci ildən başlayaraq, o dedi ki, belə müharibədən sonra SSR-i gücü. Çünki onu Stalin, Yosif Vissarovic Stalin kimi kişilər başında olub onun. Qüdrətli dövlətə çevrilibdir. SSR-i ən qüdrətli, güclü dövlət idi. Ona görə deyirəm ki, sonra 85-ci ildə ki, bunların dostu Qarbaçov gəldi. Bunların məqsədi SSR-ini dağıtmaq idi, sosializmi dağıtmaq idi. Yəni, hakimiyyəti təzdənən Kərbəlaya qaytarmaq idi. Yəni, o sinifə qaytarmaq idi. Ona görə də fəhlə sinifinin, kəndlinin saqqızını aldılar, ümumi bir gözəl sözləri, qəşək sözləri istifadə elədilər, azadlıq, müstəqillik filanın anqribəri. Yəni ki, cəmat da fəhlə sinifə başa düşmür ki, azadlıq nədir? Lenin bir yaxşı sözü var. Lenin deyirdi ki, insan ancaq möhtacdan azad ola bilər. Qalan hansı nədən azad olur? Yəni, bunun 8 gün iş saatı var idi, daimi iş yeri var idi, uşaqları pulsuz oxuyurdu, uşaqları pulsuz malicə olunurdu, dövlət buna pulsuz ev verirdi. Bundan da azad cəmiyyət ola bilərmi? Səmanım, siz bəyə qeyd elədiniz ki, həmən 150-200 nəfər meydana çıxmışdı sosial problemlərə görə. Sosial problemlərə yox. Bunlar narazı idi. Nədən narazı idi? Tərəfdən başladı ki, Qarabağı, ondan sonra başladı istiqlaliyyətlə filanla. Azərbaycan SSR-i özü müstəqil dövlət idi. Müstəqil dövlət idi. Onun 68-ci maddəsini qaldırın, Azərbaycan Sovet Sosialisti. Yazıb ki, Azərbaycan Sovet Sosialisti, bu qədər suveren dövlətdir. Oğlu yazılıb. Yəni, biz ittifaqın tərkibində idik. Nəcək, Avropa ittifaqı yoxdur. Oraya, nə qədər dövlətlər girib oraya Avropa ittifaqından. Onlar da müstəqilliyini əldən veriblər. İttifaqın, onlar Avropa ittifaqı idi, biz də Sovet ittifaqında idik. Xoşun gəlir, o ittifaqdan çıxa bilərsən. Qısanın konstitusiyan var idi, gimnin var idi, gerbin var idi, parlamentin var idi. Yəni, bütün müstəqil atributları hamısı Azərbaycanda var idi. Yəni, Azərbaycan SSR-ini qınamaq ki, orada belə imperiya belə gəldi. SSR, Sovet dövləti, imperiya heç olmuyordu.
Sovet dövləti zəhmətkeş sinifə qulluq edən dövlət olubdur. Çünki onların dövləti. Oraq çəkişi olub onun bayrağında. Mən hərdən fəhlə sinifində deyirəm ki, bax, özü də fəhlə olubdur. Siz bunu, axı bu oraq çəkişi, axı sizin hökumətdir bu. Musa xoşuna gəlmir, Neymət bəyə apar qoyur. Çıxar Musanı, o kişi apar qoyur. Ancaq dövləti, sistemi niyə dağıdırsan? Çünki deyir, niyə Neymət bəy deyir, biz azad olmalı. Nədən azad olmalısan? Vallahi özü də bilmir, nədən azaddır. Siz bu məsələyə münasibət edirsiniz. Mən dastan qəhrəmanında, bizim dastanlarımızı oxuyanda deyir, sazı gətir, sazınla deyim, sözlə desəm, dilim ot tutub yanar. Məsələn, mən ən azı, Musa müəllim təkrar-təkrar da vurğuluyor ki, bəli, mən fəhlə sinifin nümayəndəsi olmuşam, mənim bütün atamda, anamda, bütün yeddi arxa dönənimdə Sovet dövründə ancaq fəhləli edib. Yəni, zəhmət adamı olubdur. Zəhmət adamı olubdur. Öz zəhməti hesabına yaşayır. Onu, orada bir dənə o vaxt İsfəndər Coşqun var, onun bir şeiri ilə cavab verəcəm. Deyir, mən bilən ay cəmaat, bəsdir daha yatdığımız, əl qoynunda qalıb dərdə qəmə batdığımız. Yığılın bir yerə əyri oturaq düz danışaq, çağırın gəlsin İvan burada üzbə üz danışaq. 70 ildir o deyir, bir kərə də biz danışaq. Məlum olsun onu da ayaqlaşa çatdığımız. Mən bilən ay cəmaat, bəsdir daha yatdığımız. O biraz zorla gəlib, zorla da döndü vəkilə, fəhləni, kətlini yoldan eləyib, tutdu dilə, verdiyi vədilərin heç izi də yoxdur hələ, görünür, çatmır ona örtülü söz attığımız, mən bilən ay cəmaat, bəsdir daha yatdığımız. Fəhlənin işlədiyim büsbütün ondan qoparır, kəntlinin var yoxunu kalxoz adıyla aparır, üstəlik kim danışır, xux eləyib, bağrı yarır. Belədir bəli bizim Rus verən azadlığımız, mən bilən ay cəmaat, bəsdir daha yatdığımız. Sosial ədalət prinsipi insanın mayasındadır, xislətindədir. Nizaminin əsərlərində də biz oxuyuruq, həmin sosial ədalət şəxsən mənim də bir nömrəli prinsipimdir ki, sosial ədalət. Ancaq məhz sosial ədalət prinsipi utopik sosializmdə deyiblər buna. Yəni, əsrlərlə millətin içərisində, insanlığın mayasında, mahiyyətində ədalət var, haqq var, bərabərlik var, bu istək var. Bundan kommunistlər istifadə eləyib, bu çəkici şüarı veribdir, bəşəriyyəti qan içində boğub. Yəni, bütün millətlərin, deyir ki, məsələn, Musa müəllim bəyək mənə dedi ki, bir faktı yoxdur. Mən yadınıza salıram. Bizdə tox ki, o dövrdə, məsələn, mən meydanda mən 72-min demişəm. Təkrar edirəm. Stalin sosializmi quruculuğu uğrunda 40 milyondan artıq insan öldürülübdür. Harada yazılıyor. 40 milyondan artıq. Bir dəqiqə. Biz onda 72 min deyirdik. Yadınıza salıram 96-cı ildi. Ya, səhv eləmirəm. Ya 98-ci ildi. Heydər Əliyev Dövlət Təhlükəsizlik Komitəsinin, yəni Milli Təhlükəsizlik Naziri Namiq Abbasovunun bir tədbir keçirirdi. Orada Namiq Abbasov rəsmi rəqəm dedi ki, 37-ci ildə 82 min adam öldürülüb. 72 min yox. 82 min. Həmin sizin... Bu sırrı Azərbaycan... Komünist Azərbaycanda, tək Azərbaycanda. Ziyalılar... Bəli, yəni ümumi 29 mini ziyalı olubdur. 29 min statistik ad familiya ilə. Təkrar edirəm, Sovetə 37-yə qədər bəy adı ilə, xan adı ilə, qulaq adı ilə, qucaq adı ilə məhv etdiklərini. Tarixə məllim deyil. Ancaq tək 37-ci ildə 82 min insan, 3 milyon yarım onda Azərbaycan əhalisi var idi. Yəni, bu qədər qətlamı necə gizlərmə? Bəşər tarixində Stalin qədər qan içən, qatil, bəşəriyyətin qatili ikinci bir diktator gəlməyib. Yəni, ikinci də dedi ki, məsələn, Qarbosov bizim liderimiz deyildi ki, Stalin də həmin komünistlərin lideri idi, güya adamlara xoşbəxtlik gətirirdi, Qarbosov da həmin zibil idi, Xruşov da obridi. Biz, mənim rəhbərim olmayıb ki, o komünist həmin Qarbosov da o... Sizin rəhbəriniz olub, Qarbosov sizin rəhbəriniz olub. Dəhşət burasındadır, sən necə? Şəxsən mən, deyilir, mənim yeddi arxa dövrümdən bir dənə komünist olmayıb. Ancaq, mən tutaq ki, fikirləşim, bunlar bu qədər qardaşlıqdan danışırdılar, sosializmdən danışdılar, nə bilmək, ancaq bir dənə dəhşət orasındadır ki, həmin komünistlər bu haqları bir-birinə vırışıb, necə ki, əsrin əvvəlində Pyotrun nəsiyyətini əslində həyata keçirilir, deyir, siz bir ölkədə hakim olmaq istəyirsinizsə, yəni millətləri bir-birinə elə vırışdırmalısınız ki, onlar sizə pənah gətirməlidir, müstəmləkə altına saldığı saxta öz simal görülməməlidir. Və həmin ən azı 70 ilin müddətində burada qardaşlıqdan danışıldı, dostluqdan danışıldı, dəhşətlidir ki, saxta və bu erməni tutaq ki, xalqı ilə Azərbaycan xalqını bir-birinə qırdıranda nə Rusiyadan, nə Azərbaycandan, nə SSR-in 15 yaşından 5 dənə ziyalı çıxmadı ki, ədə siz bu xalqı niyə qırdırırsınız? Bu millətlər bilir, bu saxta şuarlarla, saxta sosializmi adı altında imperializmi siyasət aparılıbdır. Nəmət bəy, təşəkkür edirəm. Müsələrim, burada 88-ci ildə həm də Ermənistanın Azərbaycana ərazi iddiaları üzə çıxdı və... Ermənistanın yox.
Dağlıq Qarabağda erməni millətçiləri, siz xalqa qatmayın buraya, erməni, bir qrup erməni millətçiləri o məsələni qaldırmışlar. O elə demir ki... Erməni, sualı qoy, icazə verin, sualı tamamlayın. SSR-nin dağılmasında Azərbaycanın torpaq itkisi də nəzərdə tutulurdu mu sizcə? Bilirsiniz, mətləb, SSR-nin dağılması böyük faciədir. Bugün bunu hamı deyir. Hatta bu yadınızda da Putin de o ifadəni işlətdi. O böyük faciədir. Doğrudan elədir. Zəhmətkeş sinif üçün, fəhlə sinif üçün böyük faciədir. Bəli, burjuaziya üçün bunlar üçün faciə deyil bunlar. Ancaq onlar üçün faciədir. Çünki onlar çox şey itirdilər. Məsələ də burdadır. Ona görə mən nəyə sözü gətirirəm ki, yəni bunu yani milli meseleyle bunu falanla bunu çok itirdik. Azerbaycan çok. Azerbaycan'ın 20% torpağı işgal olundu. Yoktu. Ancak Komünist Partiyasının, Sovet Hükümetinin vaxtında bir kvadratmetre bizim torpağımız getmemişti. Bak bunlar gelenden sonra torpaq getdi. Hamısı 92-93'de. Onun neticesidir, onun neticesidir. Özellikle ne de? En çok fikir verin, Gürcistan'dı. Hamısı torpaqlar getdi onu. Yani bizde de 20% torpaq getdi. Axı SSR'in dağılmasaydı torpaqlar gederdi. Bu bir. İkinci, bizim böyük səhvimiz oldu ki, türklərdən danışıb, Türkiyə belə, Türkiyə belə. Bizim ən böyük səhvimiz oldu ki, biz arxamızı çöndərdik Türkiyə. Belə arxamızı Rusiya çöndərdik. Belə Rusiya, Rusiya. Rusiya arxa çevirdik. Biz arxa dedik, Türkiyə, üzümüzü Türkiyə çöndürdük. Ən böyük səhvimiz oldu. İndi, indiki hakimiyyət şükür Allah, indi ya Rusiya doğru, indi başa düşüflər gedir, biz alqışlayırıq ona. Yani heç vaxt Türk bizə arxa olmayacaq da. Yani ona görə, bizim, bax ermənilər görürsünüz mü? Rusdan zəhləsi gedir. Ancaq Rusa arxalanıb o 20% torpağı zədir. Nəmət bəy, eyni sualı sizə ünvanlayıram. Azərbaycan həmin 88-ci ildə həm də Ermənistanın ərazi iddiaları vardı Azərbaycana qarşı və nəticədə 92-ci ildən başlayaraq bu 20% torpaqlarımızın işğalı başladı və harazda 20% torpağımız işğaldadır. SSR-nin dağılması, Azərbaycanın müstəqilliyi əldə etməsi, torpaqlarının itirilməsi bahasına mı başa gəlməli idi? Birinci qoy, Müsa müəllimin fikrinə məcburam mən münasibət bildirəm. Ən azı insan danışanda biraz ədalətlə danışar, haqqı Allah başının üstündə görər. Bugün Azərbaycanda ölkənin sərvətini talan eləyənlər, heç bir kralın, heç bir xaqanın yaşamadığı həyat tərzini yaşayanların 99,99% həmin keçmiş komünistlərdir. Yəni bir dənə mənə sıravı fəhlə sinifi göstər. Məsələn, mən Nemət Pənahlı. Bir dənə xalq hərəkatından bir adam göstər ki, Ziya kimi, o keçmiş komünistlər kimi milyardar olublar, tiran həyatı qurublar. Göstər, mən o sonda yazdığım bir dənə şeir var. Deyir, hər tərəfə çəkiblər Çin çəpəri. Vallahi yoxdur toxun acıdan xəbəri. Heç kəsində qalmayıbdır təpəri. Nemət Durkəs azğınların yolunu tutub bağla zalımın əl qolunu. Bugün də hakimiyyətdə, hakimiyyətin adı dəyişib. Həmin keçmiş komünistlərdir, yenə bu milləti istismar edən, qanını soran, dənizə sərhət çəkib, dənizi hasar alıb, millətin dənizi üstünə baxan, həmin saxta komünistlərdir, həmin Allahsızlardır. Yəni, bir dənə mənə göstər ki, xalq hərəkətinin nümayəndəsi, onun o komünistlər kimi villası var, onun o sarayı var, onlar dənizi çəpərləyibdir. Dəniz çəpərləyən kimi də ad dəyişib. Ad dəyişib, səni Komünist Partiyasının adı dəyişib olub yox. Yəni, bütün keçmiş həmin komünistlər deyirəm ki, dünənə mən şəxsən deyirəm da, komünist rejiminə nifrət eləmişəm. Komünist rejiminə düşüb, ancaq mən heç vaxt burja həyatı yaşamaq mənisimdə olmayıbdır. Ancaq dünən komünizmdən danışanlar... Burjuaziyanı siz gətdiniz hakimiyyətə. Yox, biz gətirmədik, həmin komünistlər gətdiniz. Fəhlə sinifini allatdınız, gətdiniz burjuaziyanı hakimiyyətə. Yəni, haqsız, ədalətsiz cəmiyyətin təməlini qoyan Ramiz Mehdiyev kimdir ki? Şeydir, komünist deyildir. Bu günləri ad-bad, mən bir dənə sayım gətirim, görürüm. Ona əmək xanım, belə çıxır ki, milli dirçəlisin heç bir anlamı qalmır. Ya adam danışanda biraz ədalətlə danışar. O ki, qaldı ki, yəni çalışırlar Azərbaycan xalqının o mübarizəsini öldürürlər. Bax, SSR-nin son rəhbərini sayıram. Qarbaçov, Yelçin, Putin, üçüncü rəhbərdir. Ondan sonra önəmli şəxsiyyət. SSR-nin son rəhbəri Qarbaçov və Rus. Ondan sonra da SSR-dən sonra bu Sovet Rus imperiyasına, Rus dövlətinə rəhbərlik eləyən adam. Ondan sonra Mikhailov var, İlyuxin var, Primakov var. Bunların əksəriyyətinin çıxışları var. Bunlar bir mənalı şəkildə təsdiq eləyirlər ki, SSR-nin dağılmasında bir nömrəli rolu oynayıb Qarabağ hadisələri. Yəni imperiyanın rəhbərləri belə. Bunlar inkar eləyirlər ki, SSR-nin dağılmasında ən əsas faktor Qarabağ hadisəsi olub.
Ancaq bizim milli satqınlar sübut eləmək istəyir ki, istəyir onun öz-özünə dağılacaqdı. Bizim xalqın apardığı mübarizənin heç bir mənası yox idi. Elə bunlar bugünümüzə pay verdilər. Yəni bu qədər haqsızlıq olar, bu qədər ədalətsizlik siz olar. Siz nə deyirsiniz? Bu qədər ölçüsüzlük olar. Demək bəy xahiş edirəm icazə verin. Siz necə düşünürsünüz? O proses Neymət bəy kimi adamlar bütün respublikalarda var idi. Çünki bunların məqsədi SSR-nə dağıtmaq idi. Bunlar burada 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 fəallıq fəallıq güclüdür. Bunlar xarici kəşfiyyata işləyir. Mən yox, mən demirəm xarici kəşfiyyata. Mən onu demirəm ki, mənim əlimdə sübut yoxdur. Ancaq bu hansı məqsədlə dağıtdılar? Ancaq məqsəd bilirsiz nətərdir? Onu özündən soruşmaq lazımdır. Ancaq mən onu bilirəm ki, Neymət bəy o dövləti, o quruluşu dağıtmaqla böyük günaha batıbdı. Mən yenə deyirəm. Çünki biz nəvələrimizi, nəticələrimizi çox mən yenə deyirəm, gələcək kapitalizmə bunlar apardılar. Və onlar gələcəkdə böyüdükcə bizə söyləyəcəklər, sizlə mənə söyləyəcəklər. Mənə söyləyəcəklər ki, sən nə üçün bu quruluşu saxlaya bilmədin? Sizə də söyləyəcəklər ki, siz niyə bunu dağıtdınız? Söhbət buna gedir. Çünki gələcək çox qaranlıq gəlir. Bilinmir biz hara gedirik, nəyə görə gedirik. Mən də bilirəm, kapitalizmə gedirik. Bunu da bunlar deyir, fəhlə sinifi də allandı. Bu saat fəhlə sinifi deyir, axı, mən axı nə qazandım bundan? Neymət bəy çıxdı, dedi ki, belə azad olacaqsınız. Mən nədən azad oldum? Mən işsizəm. Ac yalavacam, mənim azadlığım nədən ibarətdir? Onu da başa sala bilmirlər bunlar. Söhbət bununla gedir. Ona görə də zəhmət keç sinifi allatmaq lazım deyildi. Bütün Azərbaycanda 50 dənə partiya yaranıbdır. Hamısı cürbəcür. İndi bu Neymət bəyin partiyasının adını gördünüz də. Burjuva partiyasıdır. Yəni bu gözəl adları qollar faktiki Azərbaycanda sol var, sağ var. Sol bizik, Komünist Partiyası, sosialistlər, hansı ki zəhmət keç sinifinin hakimiyyətini istəyirik. Bunlar şu burjuaziyanın, yəni xalqın 5%-nin təbəqəni müəyyən eləyən həmin o burjuaziya. Ancaq adını görsün də qəşəh edirlər, savadsız fəhlə də siyasını bilməyən deyir, aya, Neymət bəy, milli düzçəlişdir, aya, bu indi nə, aya, bu deyir, burja partiyası. Siz fəhləyə nə savadsız deyirsiniz? Bu burja, yox, yox, siz fəhlə deyirsiniz, siz fəhlə olsaydınız, siz fəhlənin hakimiyyətini bada verməzdiniz. Özünüz incə deyirsiniz ki, mən komünistlərə nifrət edirəm, Komünist Partiyası. Komünist Partiyası nədir? Komünist Partiyasını yazan kişilər dəhşət, dahi şəxsiyyətlər olublar. Marksdan siz ağıllısınız, Marks yəni bilmir nə yazıb. Bilirsiniz deyimli. Ha. Çünki mən həyatda nə bəy görməmişəm, nə xan görməmişəm, nə mülkədar görməmişəm o komünistlərin yazdığı. Bu onda niyə qaytarırdınız ona görə görməmişsiniz? Həmin onların yazdığı zülmü mən gözümü açandan, onlar zülm bəyin etmədiyi zülmü, xanın etmədiyi zülmü raykom katibindən görmüşəm, prokurordan görmüşəm, polisdən görmüşəm, həmin sosializmə adı altında danışıb kolxoz sədrindən görmüşəm, millətin qanını əmənləri komünistlər görmüşəm. Bəy görməmişəm həyatımda. İndi görürsüz də, İndi də həmin komünistlərdir. Yox. Gedin iş adamlarının, görün işçilərin başına onu gətirirlər. Gedin iş adamlarına baxın. Adıca sizcə iş adamı işə götürər. İşçiyə salam vermir. Özünə təhqir sarcı. Kim demən ona salam verir? Yox, bizdə. Yox, nə danışırsınız? Bizdə direktor gedirdi ayın axırında, gedirdi mühasibatlığa, buxalteriyə deyirdilər. Maaşını alırdı. İşçi də gedirdi həmən buxalteriyədən maaş alırdı. İndi bunların hakimiyyətə getdiyi həmən o sinif, burjuva sinifi konvertdə verir. İnşallah onu da biz yıxarız. Yox, heç vaxt. O burjuva sinifi güclü sinifdir. Elə belə o deyil. Onu ancaq komünistlər şirkələr yıxa bilər. Onlar da onu elə. Siz onu heç vaxt eləyə bilməzsiniz. İcazə olar. İkinci bir dənə ədalətsiz məsələn burada yanaşma oldu ki, bax mənim nənəm, Allah rəhmət eləyir, 118 yaşında rəhmətə gedib. 118 yaşında rəhmətə gedib. Bizə beşik başında bunları. And içirdi ki, oğlum, həmişə sursa sarı gavır deyirdi. Deyirdi ki, Osmanlı gəlməsəydi, Rus erməni, Çar Rusiyası dağılandan sonra həmin erməni deyir, biz ökəri idi. Ruslar silahlandırdı erməni, əgər Rus-erməni birləşməsi, Osmanlı ordusu gəlməsəydi, Azərbaycanı bir millət kimi tarixdən silmişdilər. Həmin Nuru Paşardı, İslam ordusuydu, gəldi, başı alınmışdı Şamiyanların əlində, erməni işğal edilmişdi Bakını, Azərbaycanı gəldilər, Bakını işğaldan azad elədilər, Azərbaycan dövlətinin yaradılmasında bizə xidmət elədilər. Yəni, Azərbaycan türkünü, Anadolu türkünə bir vəfa borcu var. Bu qədər haqsız, bu qədər ədalətsiz danışmaq olar. Əsrin əvvəllərində də bizə sahib çıxdı, yəni Osmanlı gəlməsəydi, Azərbaycan deyilən bir dövlət qalmamışdı, Azərbaycanı bir toplum kimi məhv etmişdilər. İkinci də əsrin axırında da, görsən bu qədər dostluqdan danışdırar, qardaşlıqdan danışdırar, sosializmdən danışdırar haqla. Ancaq yenə də Azərbaycanın başını ölüm təhlükəsi alanda yeganə dünya səviyyəsində bizə arxa çıxan Anadolu türkləri oldu.
Türkiye Cumhuriyeti oldu. Bize siyasi cihetten de, menevi cihetten de, iktisadi cihetten de bugün böyle Anadolu Türkleri, o Türkiye olmasa Azerbaycan'ı yiyerler. Bu kadar haksız. Siz deyin görek Rus ne verip bize? Azeri torpağımızı işgal edilir. Bir dakika, bizim 20% torpağ işgal olunur. Türkiye gider Ermenistan'la protokol imzalıyor. Yalandı. Ne tarih yalandı? Ne tarih şerdi? Şerhetlerimiz öyle bağlı. Ahı senin kan kardeşindi. Ne tarih benim 20% torpağım işgal olunur. Gidip Ermenistan'la protokol imzalıyor. Türkiye serhetini aşmır. Niye aşmır? Bize göre aşmır. Kim? Türkiye sen bilirsin. Pardon bilirsin. Türkiye ben gene derim. Beynəlxalq səviyyədə bizə təzyiq edirlər. İkinci Muzaməli üzr istəyirəm. İddialar var ki, Azərbaycan torpaqlarının Ermənistan tərəfindən işğal olunmasında Rusiyanın böyük dəstəyi var və bu davam edir. Siz bu iddialarla Mən o hissəylə razıyam. Burada bir Rusiyanın birinci günah. Çünki günah bizdə oldu ki, biz Rusiyaya arxa çevirdik. Bak bunlar hansı formada ki, biz Rusiyanı yani özümüzə düşmən elədik. Biz Rusiyanı özümüzə düşmən elədik, getdik Türkdən yapışdıq. Türk də bizə yaxşı dərs verdi, getdi erməni ilə protokol imzaladı. Yəni söhbət bunu. İndi şükür başa düşmüşük, indi Rusiya ilə münasibətləri biz düzəldirik. Şükür Allaha, o yaxşıdır. Yəni biz həmişə tarix boyu biz Rusiyadan bir yerdə olmuşuq. Rusiya bizim şimal qonşumuz olub. Rusiya həmişə bizim arxamız olub. Tarix boyu belə olubdur. Siz hesab edirsiniz ki, Milli Dirsəlik gününü Rusiya arxa çevirməkdir, hə? Bəli, Rusiya arxa, çünki elə bir məsələ qoyulmuşdu ki, SSR-ni dağıtmaq, Rusiyadan imtina eləmək və bizə yeni növləti bir dənə təzə böyük qardaş düzəltdilər. Onu da elədilər Türkiyəni. Yəni ki, bütün Türk dövlətlərinə dedilər ki, Jolustan əl çəkin, sizin böyük qardaşınız Türkiyədir. Bütün o Türk dövlətləri başladılar ona belə deyə Türkiyəni özünə bir qardaş eləməyə. Türkiyədəki çox gözəl dərs verdi bizə. Bunun əvəzində Rusiya Azərbaycanı cəzalandırdı və torpaqlarını işğal İşğal eləmədi. Yəni Rusiya qarışmadı bu işə. Rusiya qarışmadı. Nəticədə o nədir? Ermənistan 20% torpağı işğal elədi. Ona cavab vermək lazımdır. Ona o siyasətə cavab vermək lazımdır və verəcəklər. Məsələn, atalar sözü var. Deyir, utanmasan oynamağa nə var ki? Yəni, qatığa bu qədir qara dinəcə demək olar ki? Yəni, haqqı olaraq 336-cı batalyon Azərbaycan türkü təsəvvür elək ki, İkinci dünya müharibəsində Rusiyanın qalib gəlmək üçün də həmi fiziki cəhətdən, həmi bütün təbii sərvətlərinin Rus imperiyasının qalib gəlməsində rol oynadı. Həmin Rus ermənini silahlandırdı. 70 il müddətində Rusun büdcəsinə, Rusun inkişafında Azərbaycan türkünün verdiyi sərvət heç kəs verməyib. Ancaq ona baxmayaraq, yenidən əsrin sonunda ona xəyanət elədi, Bakıya adizə qəhrəman şəhər vermədi. Arxadan vırdı, ermənini silahlandırdı, saldı bizim üstümüzə. SSR-i dağılana qədər artıq 36-cı batalyondan Xocalı hadisəsi törədildi. Erməni bizi, əgər mən təhqir sayaram ki, bizim torpağımızı erməni işğal eləməyib. Erməni kimdir ki? Türkiyə dünya tarixində bir zaman göstərə bilsən ki, erməni qalsın, Türkiyə qarşı baş qaldırsın. Erməni Sovet İmperiyasının və beynəlxalq imperiyaların Türk dünyasına, Türk müsəlman dünyasına qarşı tuşladığı silahda sadəcə mərmi rol oynayır. O bizə dəhsə də məhvə məhkumdur, bizdən yan keçsə də. Yəni bizim torpaqlarımızı Rus ordusu işğal eləyib verib Ermənistana. Bu da SSR vaxtında olub. Azərbaycan müstəqil olandan sonra bu torpaqlar işğal olunmur. Yox, yox, 92-də, 93-də gedib torpaqlar hamısı. Qaldırın bütün rayonlar işğal olmuş rayonları, hamısı 92-93-də. Sovet hökuməti onda yox idi. Müstəqillik idi biz. Necə? Dağlıq Qarabağa erməni hücum eləyəndə, Xocalı qətliamı törədiləndə. Orada Azərbaycan müstəqil idi. Yox, bir Azərbaycan konstitusiyaya görə müstəqil dövlətdir. Mən yenə deyirəm. Müstəqil dövlətdir. Yox, yox, biz olmaz axı. Yox, xüsusi idarə etmə komitəsi yaradıldı. Bəli, orada Stepanakertdə indiki Xankəndidə Azərbaycan SSR-nin bayrağı asılmışdı. Həmin satqın Azərbaycan SSR-nin bayrağı var idi. Siz gələndən sonra bayraq da yoxa çıxdı. Həmin satqın kommunistlərin nəticəsində formal görə Azərbaycan xüsusi idarə etmə komitəsi yaradıldı. Voliskin rəhbərliyinə ora təyin edildi. Azərbaycan hakimiyyəti faktiki olaraq de facto oradan bütün səlahiyyətləri götürüldü. Bayraq kimi kəsilmişdi. Bayraq kimi ki... Yox, yox, Azərbaycanın bayrağı var idi. Yox, var idi. Orada Azərbaycan bayrağı var idi. Orada müstəqil bayrağı var idi. Ondan sonra da... İki rəngli Azərbaycanın müstəqil Sovet Sosialist Respublikasının iki rəngli bayrağı var idi.
Köle bayrağı. Gerbi var idi. Yo. Köle. Ha, onun bütün çok güzel de bayrağı idi. Çok güzel de gerbimiz de var. Söhbet bundan gelir. İndi o bayrak günü. Babalam Azerbaycan esirin de bayrağı vardı. O da bizim dövlet. 70 yıl biz o dövletimiz olup bizim. Axı bizim keçmişe bizim niye böyle bir münasibetimiz bəsləyirik? Azerbaycan ne kazanıp 70 ilde kazanıp? Yadınızda saxla. İndi bize gel 70 ili çıxartsaq Azerbaycanın tarixine bir tane quyu alınacak. Heç ne yoktu. Heç neyimiz yoktu. Bir de yaradılıq. Yani bugünkü de siz çıxın Bakının bir tane hündür binasının üstüne. Baxacaqsınız ki Bakı Azerbaycanın paytaxtı mərkəzidir. Bakıda Azerbaycanda tikilən bir Çar Rusiyası dağılan dövrü. Zeynalabdin Tağıyevlərin, Nağıyevlərin, Musa Nağıyevlərin tikdiyi binadır. 70 ildə Samastroykadan başqa Azerbaycanın aeroportuna gedərdin, aeroporta. Yəni dəhşətli bir şeydir. 70 ildə. İkinci də dikilən şey bu müstəqillikdə bəli haqsızlıq var, ədalətsizlik var, indi də istismar var, zülüm var. İndi də tikilən bu müstəqillik dövrüdür. Nə tikilibsə tikilibdir. İndi komersiya, o vaxtı Sovetin vaxtı, Nehmet Bey Sovet vaxtı tikilirdi insanlara, mən pulsuz ev almışam, siz de pulsuz ev almışsınız, Sovetin vaxtında bir, indi komersiya, indi ev tikir satır, indi fəhlə ev ala bilər. Niye almış? Yox, ve fəhlə kirədə qalır, kirədə qalır, onun kimin pulu var o alır. O, Musa Məlim, o başqa məsələdir. Yox, yox, həmin məsələdir, Sovetin vaxtında ev pulsuz idi. Vaxtımız o başqa məsələdir ki, mən Bakı Baş Tikinti İdarəsində işləyirdim, oranın partkomu idim. Biz o vaxtı hətta proqram qəbul elədi, mənim yadımdadır. 2000-ci ilə qədər Bakı Baş Tikinti İdarəsində bir dənə evsiz adam qalmamalı, 2000-ci ildə hələ, 2000-ci ilə qədər. Yəni, o dövlətin o əsas məqsədi o sosial dövlət idi. Yəni, her şey insan için, her şey zahmetkeş için, her şey. Biz ancak məqsədimiz, bizim borcumuz neydi? Ged işine, 8 saat işini gör, gene gel evine. Dövlət sənin için her şey yok. Vaxtımız sona sətir. Mən bir sual, sonunda bir sual soruşmak istəyirəm. Və xayş edirəm net olarak konkret cevap verin. Milli Dirçəlik günü 17 noyabr. Buna görə Sovet SSR-nin Azərbaycanı cəzalandırılması kimi qiymətləndirmək olar bu günü? Yani torpaqların itirilməsində və ya başqa formada Azərbaycan özü mən hesab edirəm ki o düzgündür çünki Azərbaycan torpaqlarını itirib bunlar hakimiyyətə gələndə Sovet Azərbaycanında Azərbaycanın 1 kvadrat metr torpağı işğal olunmamışdır. Təşəkkür edirəm. Nəmət bəy hakimiyyətə gələndə siz xahiş edirəm bu məsələyə konkret cavab verin. Yenidirim də ağ yalandır da. Yox, 92-93-də Azərbaycan SSR var idi. Yox idi axı. Deyirəm, bax kommunistlər mən Milli Azadlıq Hərəkətinə rəhbərlik etmiş insanım kimi deyirəm. Milləti nədən azad edirəm? Bütün üsullara, bütün yollara, əslində bu günlər Azərbaycan xalqı Ermənistan o cümlədən Sovet İmperiyası da birləşib bizi torpağımızı işğal edir. Azərbaycan kommunistlərin satqınçılığı nəticəsində, Azərbaycan kommunistlərin xəyanəti nəticəsində. Çünki Azərbaycanın ov tüfəngini yığdılar, Azərbaycan xalqının əl qolunu bağladılar, Rus-Erməni birləşməsinin qarşısında Azərbaycan xalqını tərk silah etdilər. Və verdiler. Onlar da axıra qədər Sovet İmperiyası dağılan günə qədər bu xalqa qarşı savaşdılar. Sonra artıq Sovet İmperiyası dağılandan sonra müstəqillik dövrdə maskalarını dəyişdilər. İndi də hakimiyyəti aldılar ələ. Və bugünkü faktik olaraq hakimiyyətdə həmin keçmiş Komünist Partiyasıdır. Təşəkkür edirəm. Biz hələ hakimiyyətə gəlməmişik. Biz hakimiyyətə gələndə ədalətin nə olduğunu göstərəcəyik. Əziz də izləyicilər, burada bizim vaxtımız sona çatdı. Biz 17 noyabr 1988-ci ili müzakirə etdik. Qonaqlarımız Nemət Pənahlı, Milli Azadlıq Hərəkatının liderlərindən biri və Milli Dövlətçilik Partiyasının sədri və Musa Tuqanov, Azərbaycan Vahid Komünist Partiyasının baş katibinin səlahiyyətlərini icra edən. Təşəkkür edirəm.